Elm oturub burada. Sözləri ilə, mahnıları ilə vəhdətdə. Misal üçün götürək Jacques Chirac 2006-cı ildə Levon Ter-Petrosyanla görüşündə üzünü tutdu Ağrı dağına, dedi ki, Nuh orada olub. Və Nuh xristiandır. Nuh xristiandır. Amma bu boyda prezident başa düşmür ki, Nuh dövründə din olmayıb. Xristianlıq olmayıb. Deyir də, yəni özünə tərəf çəkir. Yaxşı, biz Ağrı dağı deyirik, Avropa Ararat deyir ona. Yanılma buradadır. Avropa onu Ararat kimi tanıyır və Nuhun vətənini kimi tanıyır. Amma Ağrı dağı isə Türk dünyasına gətirir ki, bu yox, bu Ağrı dağıdır. Əvvəl o dağ Ağrı dağ deyir. Kim ağrıdır bu dağ? Nəsimi deyir, dünyanın zatı isimlərdə bəyanı hərflərdədir. Bir hərfi dəyişsin, zat getdi. Yəni kök getdi, mahiyyət getdi. O Ağrı dağ kim ağırdır? Bu dağ buz olduğu üçün ağır dağ, keçilməz dağ mənasındadır. Bu belə gedir. Gətirib bunu çıxardırlar Nuhu bura. Çox gözəl gətirdik, çıxdı bura. Güya Paolo İtalyan alimi, bilmirəm kimdir, nəçidir, alim kimi deyirlər. Paolo deyib ki, onun başında dağın, buzun içində qayıq var. Qayıq var, o Nuhun qayığıdır. Deyir də sözü atır, deyir bir dəli bir quyuya bir daş atdı, min ağıllı çıxarda bilmədi. Və hamı getdi onun dalınca ki, indi o qayığı hallandırırlar. Naxçıvanda. Mən sual verirəm. Çox gözəl. Gəldi, o qayıq orada düşdü. Kişiləri demirəm, bu qadınlar nə, o buzun üstündən nə ilə düşdü yerə? Necə düşdü yerə? Prosta ayıbdır, bu lazım deyil. Aydındır, bu azdırmadır. Axı Quranda Cudi dağı gedir. Bəli. Ay mənim alimlərim, ay mənim yaradıcı. Quranda Cudi gedir. Niyə bu sən müxtəlif üsullarla yazılmış? Mən İncil oxumuşam, Tövrat oxumuşam. Hədislər formasındadır, heç dini formada deyil, dini kitab formasında deyil. Müəyyən qismlər var ki, orada reallıqları görürəm və qeyd eləmişəm burada İncildə deyəcəm. Demək, Cudi cömərtlik dağıdır. Cömərtlik deməkdir mənası. Cömərtlik dağı nədir? Bu hansı dağdır? Ha, bu gəlir düşür Baba dağına, Həzrət Babaya. Bəli. Həzrət ilk dəfə Adəmə, Nuha, İbrahimə deyilib. Əgər Adəm hardadsa, Nuh tufanı oradadır. Çünki Adəm nəsli getdi 1200 ildən sonra. Nuh tufanı hardadsa, İbrahim də oradadır.